yeni bir kitabın təqdimatı olub Azərbaycanda. Baxaq. Azəri Kitab Kitab Təbliğatı Mərkəzində Əlibala Məhərrəmzadənin Çovdar Çörəyi kitabının təqdimat mərasimi keçirildi. Azərbaycan Yazıçılar Birliyinin üzvü, Ukraynanın Müqəddəs Georgi Ordeninə layiq görülmüş yazıçı Əlibala Məhərrəmzadənin mənəvi əxlaqı mövzuda yazılan Çovdar Çörəyi romanı dövrün ən aktual problemlərindən biri olan valideyn və övlad arasında yaranan uçurumdan bəhs edir. Kitabın əsas yazılma üslubu müasir həyatda ata-oğul münasibətlərindən bəxş olunur. Kitab indiki müasirlikdə Azərbaycan mentalitetini özündə əks edir. Azərbaycanda baş verən indiki valideyn-evlad münasibətləri və bir faciənin üzərində qurulub kitabın əsas süjeti. Təqdimat mərasimində oxucularla yanaşı tanınmış tənqidçilər, ziyalılar, Auditorlar Palatasının sədri Vahid Novruzov, Energetika İnstitutunun direktoru Arif Həşimov, eyni zamanda media nümayəndələri iştirak ediblər. Kitabın üstündə yazıb bir nəfəsə oxunacaq kitab. Doğrudan da belədir. Bu əsər əsl didaktik əsərdir. Yəni valideyn-övlad münasibətləri və sonda çıxış yolu göstərdiyinə görə valideynin övlad üçün sadəcə insan kimi onu başa düşüb, ona müsbət keyfiyyətlər aşılaması əsərdə ən vacib xüsusiyyət kimi göstərilir. Bəzi əsərlərdən fərqli olaraq rahat oxunmağı, dilinin rəvanlığı, hadisələrin insanı belə rahat şəkildə çəkib öz ardıca aparmağı, yəni əsl müasir dövrün əsəridir. Məncə uğurlu əsərdir və Azərbaycan oxucusu üçün də bugün çox aktual olan bir əsərdir. Biz də müəllifə uğurlar və bol-bol oxucu auditoriyası arzulayırıq.